abzasında yer alıb. Demək ki, testimin doğru cavabı olacaq C variantı. 15. Sevdiklərinizə zaman ayırın, yoxsa zamansız sevdiklərinizdən ayıracaq fikri mətn hansı hissəsini artırıla bilər? Sözsüz ki, nəticə hissəsini artırılacaq. Çünki mətnimizin ideyası məhz nəticə hissədə vurğulanıb. Ona görə də bu fikrin nəticə hissəsinə artırılması daha məqsədə uyğundur. 16. Mətn məzmununa əsasən nöqtələrin yerinə uyğun gələn ən az 2 fikir müəyyən edib yazın. Baxa gör nöqtələrimiz hardadır? Baxın, buradaydı. Sonuncu abzasda deyir, kişi elə o an anlayır ki, qoca üçün ən böyük sərvət məhz onunla keçirdiyi zaman idi, onunla keçirdiyi anlar imiş, onunla keçirdiyi dəyərli vaxt imiş, onunla keçirdiyi qiymətli zaman imiş. Bu tipli ifadələr yazmaqla siz tam bal qazanmış ola bilərdiniz. 17. Mətnlərin üslubu xüsusiyyətlərini nəzərə alaraq müqayisə cədvəlinə uyğun fikirləri yazın. Baxın, çox incə məqam var. Əgər sənə şərtdə deyirsə ki, üslubu xüsusiyyətlərini nəzərə alaraq, bu zaman sən mətnlərin aid olduğu üsluba aid istənilən fikri yaza bilməzsən. Sən bunun üçün əlində olan mətnə dayaqlanmalısan. Amma əgər burada olsaydı ki, mətnlərin aid olduğu üslublara, aid olduqları üslubları nəzərə alaraq, yəni burada aid olmaq sözü işlənsəydi, bu zaman sən müəyyənləşdirəcəkdin ki, əsas mətnin bədiidir. Əlavə mətndə burada bizə rəsmi işgüzar verib. Rəsmi işgüzar və bədii mətn haqqında istənilən fikri yaza bilərdin. Və əgər mənim şərtimə aid olduğu sözü yazılsaydı, bu zaman mən ortaq cəhət kimi yazardım ki, ədəbi dilin normalarına tabidir. Baxın, mənim şərtimdə aid olduğu üslubun xüsusiyyətləri yazılmadığına görə mən məhz həmin cümləni, yəni ədəbi dilin normalarına tabidir cümləsini yaza bilmərəm. Bu bir riskdir. Bəlkə mənim mətnimdə elə bir cümlə var ki, orada inversiya var. Və ya bəlkə ədəbi dilin norması pozulub. Niyə özümü bu riskə atıram? Niyə? Niyə getsin mənim balım? Diqqətli olaq. Deməli, mənim əsas mətnim, yəni ən dəyərli zaman mətni bədii üslubdaydı. Yazdım bədii. Və nəyə çəkirəm diqqətinizi? Bura qətiyyən yazmayın bədii üslubdadır. Sizə demir ki, üslubun yaz. Götür şagird yazır ki, bədii üslubdadır. Vəssalam, bir fikrim tamamlanır, keçib ikinci fikri axtarım. Xeyr, dostum, yazmırsan bura, sənə demir ki, üslubunu yaz. Sən deyir ki, üslubunu zəhmət çək, müəyyənləşdir. Müəyyənləşdirəndən sonra onun xüsusiyyətini yaz. Deməli, sən bura bədii üsluba aid xüsusiyyəti yazacaqsan, amma o xüsusiyyət öz əksini sənin mətnində tapmalıdır. Və rəsmi işgüzar üslubda olan istənilən mətn. Baxıram, deməli, mətnimə, ən dəyərli zaman mətni. Mən orada məcazi mənalı ifadələr görmüşdümmü? Görmüşdüm. Yazacağım bura ki, məcazilik, məsələn, məcazilik. Və ya yazardım ki, poetik funksiyalı sözlərdən istifadə edilib və yaxud da ki, məcazi mənalı sözlərdən istifadə edilib. Sonra yazaram ki, obrazlılıq. Sonra yazaram ki, təhkiyə əsaslanır. Sonra yazaram ki, xalq danışıq dilinə yaxındır. Bu tipli ifadələr yazsam, mənim bu xanam tam ballıq xana olar. Amma hələ mənim yerdə qalmış 2 xanam var. Mən rəsmi işgüzar üslubda olan istənilən mətnə aid hansı fikri yaza bilərəm? Yazaram ki, standarta əsaslanır, şablona əsaslanır. Sonra yazaram ki, sintaksisi məhduddur. İndi keçirəm digər xanama, rəsmi işgüzar üslubla bağlı. Mən hansı fikirlə yaza bilərəm? Mən deyir, istənilən bir mətn olsun. Yazaram ki, şablona əsaslanır, standart forması var. Yazaram ki, sintaksisi məhduddur. Sonra nə yaza bilərəm? Yazaram ki, rəsmi sənədlərin dilidir. Yazaram mı? Bəli, yazaram. Sonra ortaq fikrə gəlirəm. Baxın, mənim bütün üslublarım üçün ortaq hal-hazırda mən sizə 4 dənə cümlə deyəcəm. O 4 cümlənin yadında saxla, imtahanda hansı ikisi yadına düşsə onu yaz. Yaz ki, funksionaldır. Yazdın mı dostum? Yazdım. Yaz ki, ədəbi dil təşkil edir. Yaz ki, deməli, ictimai təfəkkürün müxtəlif formalarını özündə əks elətdirir. Yaz ki, ədəbi dil nümunəsidir. Niyə gedib yazırsan ki, ədəbi dilin normalarına uyğundur? Niyə özünü riskə atırsan? Atma o riskə özünü. Onu gözə alma. Bu 4 cümləni yaz. Bu 4 cümlədən ikisini yaz, bəsindir. Ədəbi dil təşkil edir, funksionaldır, ictimai təfəkkürün müxtəlif formaları əks elətdirir, ədəbi dil nümunəsidir. Vəssalam. Bunu yazdın mı? Yazdın. Tam balını qazandın mı? 5 bal qazandın. Bu qədər sadə.
17-ci sualımızda bu cür tamam, keçirəm 18-də. Deyir ki, qara hərflərlə verilmiş cümləni mətnin üslubuna uyğun şəkildə zənginləşdirərək yenidən yazın. Qəşəng. Burada bir detal deyəcəm sizə. Böyle qatı açılmamış, isti bir detaldır. Bu yaxınlarda Dövlət İmtahan Mərkəzində bildiyiniz kimi seminar təşkil olundu və mənim həmin seminarda çıxışım olmuşdu. Məhz mətnlərlə bağlı. Orada da bu məsələni qaldırdım və məqbul hesab olundu. Yəni doğru hesab olundu. Bu cür yanaşsanız da sizə tam bal gələcək, narahat olmayın. Mənə nə deyir? Hələ baxıram ki, deyir ki, qara hərflərlə verilmiş cümləni tap və o cümləni mətnin üslubuna uyğun şəkildə zənginləşdir. Deməli, tapıram ki, bu mənim, baxın, ikinci abzasımın birinci cümləsidir. Aha, işarələdim sizin üçün. Kişi bir gün eşidir ki, uşaqlıq dostu olan o qoca qonşusu vəfat eləyib. Mənim burada hər hansı bir məcazi mənalı ifadəm yoxdur. Mən bura məcazi mənalı söz artırmaqla bu cümləni mətnin üslubuna uyğun şəkildə zənginləşdirə bilərəm.